Nida Ümumiyyətlə, nidadan danışmaqdan əvvəl bir onu bildirmək lazımdır ki, 2013-cü ildə hadisələr necə inkişaf edir? 2013 adətən necə olur? Yəni, yanvar ayı çox vaxt. Azərbaycanda da, bir sıra digər ölkələrdə də ölü ay kimi olur. Yəni, yeni il təzə çıxır, 20 gün cəmaat özünə gəlir, istirahat edir. Ondan sonra yavaş-yavaş proseslər qızışmağa başlayır. Bu il tamam əksinə olur. Bu il, belə deyim, presidenti olmayan bir Facebook aksiyası baş verdi Azərbaycanda. İlk 12 yanvar gənclər, ziyalılar, bütün əskər ölümlərindən narahat olan bütün fəallar və zümrələr bu aksiyada iştirak elədilər və demək olar ki, son illərin yaqın ki, ən uğurlu aksiyasıdır. Ondan sonra İsmailıda hadisələr baş verdi. Xalq qalxdı, xalqa qarşı divan tutdular. Buna baxmayaraq, xalq həmin o icra hakimini şəhərdən qova bildi. Ondan əvvəl bir nədə hadisə baş vermişdi. Bunun da heç bir prezidenti olmamışdı. Birdən-birə tacirlər, deməli, biznesmenlər, iş adamları, onlara qarşı istifadə edilən bu pulla insanları sındırmaq metodundan əsəbləşib, ona etiraz eləməyə başladılar və hakimiyyət başladı bu insanlara güllə atmağa. Ondan sonra Bakıda İsmailı ilə bağlı aksiya oldu. Çox, yəni, ciddi güc istifadə elədi hakimiyyət. Bundan sonra da ən son 10 mart aksiyası ümumiyyətlə, yəni artıq biz su şırnaqları mərhələsinə gəldik, rezin güllələr mərhələsinə gəldik və hakimiyyət çox gözəl başa düşür ki, Nida Vətəndaş Hərəkatı bu yeni yaranan, bu etirazçı gənclik hərəkatının avanqardıdır, öndə gedən qüvvəsidir və qarşısına məqsəd qoyub ki, bu hərəkatı məhv eləsin. İndi özünüz qərar verin ki, məhv eləyə bilib ya yox, bu qədər adamı bir gün içində bura yığa bilmiş isə, əksəriyyəti də bizim üzvlərimizdir. Məhv eləyə bilib ya yox, yəni biz burdan açıq şəkildə əvvəl necə deyirdiksə, əvvəl hakimiyyəti necə tənqid edirdiksə, indi bundan daha sərt və daha, belə deyim, ünvanlı tənqid edirik hakimiyyəti. Yəni qətiyyən o barədə xam xəyallara dalmasınlar. Nida bu tipli şeylərdən dağılası deyil, Nida əksinə güclənəcək. Əgər siz 4-5 nəfər bizim ən öndə gedən simalarımızı həbs edirsinizsə, onların əvəzində 10 nəfər yeni sima gələcək, yeni lider yetişəcək. Bizim üzvlərimizin azadlığa çıxması, təkcə bizim üzvlərimiz deyil. Yəni, bu günlərdə daha başqa da həbslər də olmuşdu. Məsələn, AXCP Gənclər Komitəsindən Daşqın Məlikov həbs olmuşdu. Dünən, deməli, bizim mömin qardaşlarımızdan Hacı Talih həbs olunubdu. Başqa həbslər var, Nigar Yaqublu siyasi məhbusdu. Digər, təxminən bu dəqiqə, bu il ərzində belə gördük ki, bir 10-12 nəfər ən azından var. Bütün bu şəxslərin azadlığa buraxılması üçün, onların müdafiə kampaniyasının təşkilatçılığı üçün, əgər dostlarla məsləhətləşmədən sonra biz qərara gəlsək ki, onların azadlığına bizim aksiyalar kömək edəcəklər, təbii ki, biz aksiyalardan çəkinmirik, zaman-zaman bunu da sübut eləmişik. Lazım olanda, müzakirələrdən sonra, biz bu qərarı verəcəyik, bəli, amma hələ ki, məsləhətləşmələr davam edir. Əvvəl bizi geniş xalq kütlələri tanımır, yəni az tanımır. İndi isə ASTV sağ olsun, Lizer sağ olsun, Space sağ olsun, bizi hamı tanıyır. Hansı adımlar bir yerdə atılmalıdır, biz onların hamısını müzakirə edirik. İstəyirik ki, bunlar hər şey koordinasiya olsun. Yəni, həm NİDA təşkilatının, həm el hərəkatının, həm partiyaların, həm ziyalıların, digər gənclər təşkilatlarının səylərini biz birləşdirmək istəyiriz. Ona görə də bütün o atlaşmaq adımlarla barədə də biz öz məsləhətləşmələrimizi davam edirik, işlərimizi koordinasiya edirik. Bütün bu həbslər, bu uşaqların heç vaxt uşaqları sındıra bilməyəcək. Mən inanıram ki, uşaqların mübarizəsi davam edəcək. 7 nəfər yox, 70 nəfər yox, 700 nəfər də tutsalar, bu hakimiyyətin sonudur. Biz buna əminik. Biz buna əminik ki, bu hakimiyyətin sonudur. Zaur kimilər, Rəşad kimilər, Rəşadət kimilər xalq qəhrəmanı olacaqlar. İnşallah, o günlər uzaqda deyil. Biz o günləri görürük və bir ana kimi, mən təkcə Zaurun anası kimi çıxış eləmirəm. Mən o 7 uşağın anasının adından çıxış eləyirəm. 7 uşağın anası kimi sizi, bütün xalqımızı əmin eləyirəm ki, o uşaqların hamısı xalq qəhrəmanı olacaq. Baxmayaraq ki, indi biz təzyiqlərə, biz indi təhqirlərə məruz qalmışıq. Vaxt gələcək ki, biz başımız, mən yenə də başı uca gəzirəm.
istəyirəm ki, mən Zaurun anasıyam. Başucu gəzəcəyik və biz öz uşaqlarımızla fəxr eləyəcəyik. Arzu edirəm ki, bu gəncliyimiz belə sağlam gəncliy, yəni nidaçılar tək olmasınlar, təkcə nidaçılar yox, bütün gənclər, bütün gənclər nida altında mı, yeni həyat adı altında mı, hansı adın altında mı birləşsin və vahid bir gənclər təşkilatı yaratsın ki, bu da bu hakimiyyətin sonu, süqut olacaq inşallah. Mənim göz yaşlarımı hakimiyyət başqa cür başa düşməsin. Mən heç vaxt ona əyilmərəm, heç vaxt sınmaram və mən hakimiyyətdən tələb eləyirəm uşağımı. Tələb eləyirəm, mən heç vaxt yalvarmaram. Biz artıq bütün öz planlarımızı qurmuşuq, kütləvi həbslərə də hazırıq. Bundan sonra Diyansa da həbslər hazırıq, bütün situasiyalara biz hazırıq. Bizim kifayət qədər kadrlarımız var, üzvlərimiz var. Düşünməsinlər ki, onlar bizim rəhbərlikdən 4 nəfəri həbs eləsələr və ya 3 nəfər aktiv üzvümüzü həbs eləsələr, bununla NİDA-nın fəaliyyəti səngiyəcək. Qətiyyən belə deyil. NİDA-ya yeni üzvlər də gəlir. Hal-hazırda artıq NİDA-da olan üzvlər də kifayət qədər savadlı, bacarıqlı kadrlardır ki, lazım olsa rəhbərliyə keçə bilərlər. Və həbs olunanlardan hal-hazırda Zar Qurbanlı Nərmanovdadır. Bu yaxınlarda köçürülməlidir. Bayaq vəkillə danışmışam Xəlil Bağırovla, hələ köçürülməmişdi. Rəşadət Axundov, Üzeyir Məmmədli, Rəşad Həsənov və digər Məmməd Əzizov, Bəxtiyar Quliyev və Şahin Novruzlu Kürdaxanlıdadırlar. Vəziyyətləri yaxşıdır. Bugün uşaqlar yemək aparmalıdırlar onlara. İndi əlaqə saxladım, artıq yemək çatıb. Onlara kitab göndərmişik. Ruh yüksəkliyinə davam edirik.